Salamlar herkese. Bugün Qobustan və Palçın vulkanlarına gedirəm bacımla. Qobustan haqqında çox bilgi dolu və maraqlı bir vlog hazırlayacağım. Hal-hazırda nəqliyyatı gözləyirik. Bizə uğurlar. Nəqliyyatdayıq. Yollanırıq ilk öncə Palçın vulkanlarına, daha sonra Qobustana gedirik. Maşında mən və bacımdan başqa 2 nəfər turist qonağımız var. Nicole, this is Nicole. Say hi, Nicole. And this is her husband. Nicole from America and her husband from Germany. Bilirəm ki, geçən bir video hazırlayacağım sizlərə. Hələlik bu qədər. Öncelikle onu deyim ki, ilk videom olduğundan boşluqları tamamlamaq üçün belə səs əlavələrimlə genişləndirməyi düşündüm. Ona görə də videomun növbəti bu cür fonlarında səsimi yenidən bir neçə dəfə belə eşidəcəksiniz. Gələk yolumuza. Bakıdan Qobustana, yəni Qaradağ rayonuna qədər olan yolumuz hardasa 40-45 dəqiqə çəkmişdi. Yol boyunca mən turistlərlə ara bir söhbət etdiyimdən sıxılmamışdım. Amma bacım günlara gəldikdə isə deyəsən bu belə deyildi. Və Qobustana giriş etmişdik. Burada yollar Muzey qoruğuna və Palçı vulkanlarına getmək üzrə 2 yerə ayrılırdı. Biz ilk Palçı vulkanlarına getməyi seçmişdik. Vulkanlara gedən yolun çətinliyinə görə maşınımızı dəyişib bu taksilərdən biri ilə getməliydik. Gedib gəlmək 10-20 manata başa gəlirdi. Dəniz olduğuna görə məkandır. Bunlar turistlərimizdir. Məkanı sizə göstərir. Belə bir vulkanlardır. Belə bir maşınla gəldik. Yolun demək oldu çox çətin idi. Yəni demək olar ki, tərpənə gəlmişik. Maraqlı. Vulkan dedikdə ağlımıza ilk magma, qaynar maddə püskürən hündür təpələr gəlsə də, Palçı vulkanları digər maqmatik vulkanlara nisbətən soyuq və biraz təhlükəsiz olaraq bilinir. Dünyada məhdud sayda rast gəlinən belə Palçı vulkanlarının sayı 2000-dir. Azərbaycanda 300-dən çox olduğu deyilən belə vulkanların elə yüzü ancaq Qobustan ərazisindədir. Bu müddətdə turistlərimiz də ətrafı gəzir, özləri üçün kiçik müşahidələr aparırdılar. Bu arada mənim üstüm də palçığa yaman batmışdı. Sağlamlığa faydalı olduğu deyilən bu palçıqdan üzümə də çəkməsəm olmazdı. Artıq bir döyüşçüyə bənzəmişdim. Silmək isə ayrı bir dərd. Taksidə qaydırıb öz nəqliyyatımıza minib Qobustanın Qoruq muzeyinə yollanmağa. Qobustan Milli Bədii Qoruğu müasir muzey binasından daha öncə 1966-cı ildə yaradılıb. Qoruğun müasir muzey binası isə 2011-ci ilin dekabr ayından istifadəyə verilib. Muzeydə Qobustanın qədim mühitinin, insanlarının, həyat və incəsənətini əks etdirən eksponatlar, petroqliflərdən, yəni qayüstü təsvirlərdən parçalar, arxeoloji qazıntılardan tapılan nümunələr, həmçinin maketlər yer alır. Muzeyin daxili divarlarında, tavanında və döşəməsində də petroqliflərin rəsmlərini işıqlandırılmış şəkildə və məlumatlandırıcı lövhələrlə görə bilərik. Bu arada muzeyə giriş yerli vətəndaşlar üçün 4, xaricilər üçün 10, tələbələr üçün isə 1 manatdır. Muzey binasını gəzdikdən sonra indi də qayalıqlara qalxmaq üçün təkrar maşınımıza minməli oluruq. Muzey gəzintisinin davamı olduğundan bileti atmayıb özünüzlə götürməyiniz gərəkdir. Qayalıqlara qalxan bu yolları getdikcə isə adama qəribə bir rahatlıq, sakitlik hissi gəlirdi. Turistlər də bu anın dadını çıxarırdılar. Qobustan Milli Bədii Qoruğu 2007-ci ildə UNESCO-nun Dünya Mədəni İrs siyahısına daxil edilmişdir. Qoruğun ərazisi 4,5 hektardan çoxdur. Burada 5 dağda təxminən 6000 qayaüstü təsvir günümüzə çatmışdır. İşte ağ örtülü belə bir məkandayız. Buradan Qobustanın bütün mənzərəsini görmək olur. Və Qobustana belə bir baxış bucağı ilə vlogumu bitirirəm. Onu deyim ki, ulu babalarımız olan o ilk insanların ayaq basdığı,
Daş dövründən qalan bu torpaqlarda olmaq çox həyəcan verici idi. Mütləq gəlib yaxından görün. Bildirmək istəyirəm ki, ilk qeyri-peşəkar videom olduğunu nəzərə alaraq səs və görüntüdəki qüsurlar üçün üzrlü sayasınız. Əsas məqsədim ölkəmizin görülməyə dəyər bu məkanlarını faydalı və bilgilendirici bir formatda sizə təqdim etmək idi. İndi gəzintidən qalan foto slaytları sizə təqdim edirik. Sonda isə bu videomu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Daha maraqlı digər videolarda görüşənədək.